Azərbaycan 44 günlük vətən müharibəsində dostunu da, düşmənini də yaxşı tanıdı. Sentyabrın 27-sində Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan ordusunun əks-hücum əməliyyatı nəticəsində Fransanın ermənipərəst siyaseti Azərbaycanın diqqətindən yayınmadı. Bu müddət ərzində Fransa Prezidenti Macron beynəlxalq qanunların ziddinə gedərək hərbi əməliyyatların dayandırılması, Azərbaycana qarşı beynəlxalq ərək formalaşdırılması və cəza tədbirlərinin həyata keçirilməsi məqsədi ilə ciddi səylər göstərdi. Bütün bu fədakarlığı Ermənistan üçün etdi. Daxili siyasətdə islamofob münasibətləri, Azərbaycana, Türkiyəyə olan qərəzi açıq aydın hiss olunurdu. Azərbaycan əks hücuma keçəndən sonra şanlı ordumuz Müzəffər Ali Başkomandan rəhbərliyi altında artıq hər gün irəlilədiksə, biz Macronun təlaşlı olduğunu görürdük. Hər gün demək olar ki, dünya liderlərinə zəng edir. Öz etirazını bildirir və Fransa parlamentinin bədnam qərarlar verməsi konkret olaraq göstərir ki, Fransa və onun prezidenti olan Macron Minsk qrupunun həmsədri kimi öz missiyasını artıq özü son verir. Biz arzu edərdik ki, Fransa bu səhvlərini görsün, heç olmasa bundan sonraki münasibətlərdə öz xarici siyasətində korrektlər etsin. Düşmənlə mübarizə apardığı bir vaxtda Azərbaycan həmsədr ölkə kimi Fransadan obyektiv dəstək gözləyirdi. Ən azı neytral mövqe də sərgiləyə bilərdi. Amma bunların heç biri olmadı. O ərəfədə Azərbaycan Fransa senatının qondarma Dağlıq Qarabağa dəstək verməsini də unutmadı. Amma Macronun səyləri bir nəticə vermədi. Azərbaycan Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi və müzəffər ordumuzun gücü ilə Ermənistan ordusunu ağır məğlubiyyətə uğratdı. Bununla da Paşinyan Macronun ümidlərini alt üst etdi. Azərbaycan bu mübarizədə öz sözünü dedi və düşmən üzərində qələbə çaldı.